4-cü, 9-cu sinif şagirdləri arasında kod saatı, rəqəmsal gələcəyə addım 2022-ci il müsabiqəsi yekunlaşıb. Bu münasibətlə Heydər Əliyev mərkəzində şagirdlərin mükafatlandırma mərasimi keçirilib. Yüksək nəticə göstərən məktəblilər 1-ci, 2-ci və 3-cü yerə layiq görülüb, qaliblərə sertifikatlar və müxtəlif hədiyyələr təqdim olunub. Müsabiqədə innovativ texnologiyalar sayəsində bacarıqlarını artırmaq, xüsusilə kodlaşma sayəsində özünü sınamaq istəyən şagirdlər iştirak edib. Qeyd edək ki, seçim mərhələsi onlayn və offlayn qaydada keçirilib. Müsabiqəyə müstəqil şəkildə onlayn qoşula bilməyənlər üçün 54 şəhər üzrə 100-dən çox məktəbdə xüsusi mərkəzlər təşkil edilib. Müsabiqədə iştirak üçün 19 min şagird qeydiyyatdan keçib. Müsabiqənin keçirilməsində əsas məqsəd qlobal kod saatı hərəkatının davamı olaraq məktəblər arasında kompüter elmləri və proqramlaşdırmanın təbliği, eləcə də gənc nəslin bu sahəyə olan marağının artırılmasıdır. Bu yarışmada bütövlükdə bir neçə ay ərzində təxminən 20 min nəfərdən artıq və 54 regionu əhatə edən şagirdlər iştirak ediblər və sevindirici halda ki, burada şagirdlərin gender nisbətində də oğlan və qızlar demək olar ki, eyni rəqəmlərdədir, eyni nisbətdədir və burada bugün 300 şagirdin iştirak etdiyi yarışmanın yekun mərhələsidir. Bugün burada iştirak edən 300 şagirdin 100 nəfəri Azərbaycanın müxtəlif bölgələrindəndir.